Bu hakimiyet için ermenilerin ne düşünmesi, ne istemesi önemli değil. Onların öz problemleri var ve Ermenistan'ı planlı şekilde işgal edirler ve onu lağv etmeye aparırlar. Neticede bugün Qarabağ, Naxçıvan veya Qərbi Ermenistan değil, indiki Ermenistan Respublikasının özünün azadlığı ve ihtiyacı var. Bunu ehtiyatlı olan Polkovnik Leytenant Arsen Vardanyan PAS qəzetinin müsahibəsində deyib. Erməni hərbiçi bildirib ki, Azərbaycanın davamlı olarak Ermənistanın onların ərazisi olması ve ermənilərin isə Hindistandan gelmiş qaraçılar olduğunu deməsi İrəvanda oturanların da deyəsən ürəyincə olur. Həmin açıqlamadan sonra Hindlilər adı altında Pakistanlıların ve Afganların Ermənistana döyüş axını başlayıb. Nikol 2030-cu ilə qədər Ermənistanda 5 milyon nəfərin olacağından danışır. Məsələ burasındadır ki, 5 milyon erməninin olmasından yox, sadəcə sakinin olmasından danışırlar. Onlar isə ərəb, hind, paşistanlı, azərbaycanlı da ola bilərlər.